Tanınmış Azərbaycanlı muğam ifaçısı Həbib Rəhimov vəfat edib. Biqaz xəbər verir ki, bu barədə Publika Aza Həbib Rəhimovun sənət dostu Safalat Səmədov məlumat verib. O bildirib ki, uzun illər Az Konsertin və Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasının salisti olmuş Həbib Rəhimov uzun sürən xəstəlik nəticəsində sentyabrın 10-da dünyasını dəyişib. Allah rəhmət eləsin.